incəsənətin rəqs növündən söhbət açacaq. Onun ilkin yaranışından tutmuş, ta ki, dram, teatr sənəti sayılan balet janrına kimi, balet növünə kimi söhbətimizi aparacaq. Rəqs nədir? Rəqs insanın öz daxili aləmini, əfal ruhiyyəsini, öz hərəkətləri ilə, bədən hərəkətləri ilə deməli, göstərən bir sənət növüdür, göstərən bir haldır. Naxçıvanda da rəqs sənətini həqiqi mənada yaşatmaq istəyən və rəqsi öz istedadları ilə rəqs quran, rəqsə forma verən bizim sənətkarlarımız oldu. Bir çox milli rəqslərimiz var. Milli rəqslərimizdən də yəni bir çoxunu sadalamaq olar. Qızların tək oynadığı rəqslər, oğlanların tək oynadığı rəqslər və birlikdə kollektiv şəkildə oynadığımız rəqslər var. Bir sıra rəqslərimizlə yanaşı, məsələn, Koroğlu rəqsimiz var. Bu, yəni Azərbaycan xalqının güclüyünü, birliyin rəmzi olan rəqsdir. Yəni Koroğlu'da insanlar icidlik, yəni simvol olaraq sərgiləyirlər rəqslərini. Bir çox başqa, məsələn, qızların təklif elədiyi uzundərə rəqsimiz var. Yəni qədimdə, yəni uzundərə rəqsi ona görə adını qoyublar ki, məsələn, uzun bir, məsələn, bir kənddən başqa bir kəndə gəlin köçürülən zaman, yəni bu rəqsi ifa eləyirdilər. Yəni çox uzun olduğu üçün kəndlərin arası, yəni adını uzun dərə qoyublar o vaxtdan qədimdən. Məhəbbət tərənnüm edən rəqslərimiz var. Naz eləmə. Naz eləmə rəqsini yəqin ki, hamımız, tamaşaçılar da hamımız görmüşük və bilirik. Və bu, necə gözəl məhəbbət tərənnüm edən rəqslərimiz var. Bənövşə rəqsi. Məsələn, bizim mərdlik, igidlik çeyləyən qazağı rəqsimiz var. İgid kimi oğlanların rəqsi var. Nə bilim, bizim Vağzalı Mirzəyi, gəlinləri həmişə ondan aparan Vağzalı Mirzəyi kimi gözəl nümunəvi rəqslərimiz vardır. Rəqs incəsənəti həm güc tələb eləyən, həm də zərəflik tələb eləyən bir sənətdir. Təbiidir ki, oğlan rəqsi ilə qız rəqsinin fərqi var. O fərq nədədir? Məsələn, Azərbaycan rəqsində oğlan rəqsinin hərəkətləri cəld, qüvvətli, qız rəqsçilərinin hərəkətləri isə nəcib, süzməli belə hərəkətlərdən ibarətdir.
Bizim milli geyimlerimiz rəqslərimizə görə fərqlidir. Məsələn, yallı rəqslərimizdə biz adətən, məsələn, uzun deyil, qısa ətək, yəni qısa yubka ilə ifa edirik rəqslərimizi. Ancaq, məsələn, başqa milli rəqslərimiz olan uzun dərə rəqsidir. Bir sıra, məsələn, naz eləmə rəqsidir. Bir çox qızlarla ifa elədiklərimiz rəqslər var. Yəni, bunları demək olar, suitalarımız var. Azərbaycan suitası, Naxçıvan suitası. Bunları çalışırıq ki, məsələn, uzun ətəkli paltarlarını. Biz bunların hamısını, yəni uşaqlara, indi gənc uşaqlara, yəni gəldikləri dövrdə rəqsləri öyrətməklə yanaşı. Yəni, bunları da başa salırıq ki, yəni bunlar hansı geyimlərlə, hansı rəqsləri ifa eləmək lazımdır. Balet 16. əsrdən Avropada, yenə dedim, Fransada, İtaliyada inkişaf eləməyə başladı. Ta ki, bunun inkişafı tədricən 19. əsrdə, 20. əsrdə isə dünya artıq bu balet musiqi və rəqs, xoreografiya sənətini yüksətməyə başladı. Hətta 19-cu əsrdə bütün dünyada balet teatrları, opera balet teatrları da yaranmağa başladı. Opera ilə bərabər yanaşı balet teatrı da fəaliyyət göstərməyə başladı. Azərbaycan baletinin də 20-ci əsrdə çox böyük nümunələri yarandı. Siz bilirsiniz ki, Azərbaycanın da opera balet teatrı, akademik opera balet teatrı var və çox sevindirici haldır ki, Azərbaycan bəstəkarları 20-ci əsrdə elə qüdrətli balet əsərləri yaratdılar ki, onlar dünyada özünə xüsusi yerlər tutdular. Ancaq misallar gətirmək olar. İlk bizim baletimiz 40-cı illərə gedir, 40-cı ildə. Məsələn, Əfrasiyab Bədəlbəylinin Qız Qalası balet oldu. İlk balet nümunəmiz bu olubdu. Ondan sonra Sultan Hacıbəyevin Gülşan baleti meydana gəldi. Qara Qarayevin Yeddi Gözəl bütün dünyada səsləndi. Qara Qarayevin İldırımlı Yollarla baleti bütün dünyada səsləndi. Bu rəqslərimizin inkişafında sözün əsl mənasında Azərbaycan və eləcə də Naxçıvan sənət, balet sənətini, balet meyster işini aparan insanlardan da danışmalı, öz sənətkarlarımızdan da danışmaq istəyirəm. Mən bir balet meyster adını çəkmək istəyirəm. Azərbaycan Respublikasının xalq artisti olmuş Əli Baba Abdullayev. Bu, Azərbaycan milli baletinin öndə gedən bir şəxsiyyəti sayılır və ən inkişaf etdirən bir insanı sayılır. Əli Baba Abdullayev. Mən bunlardan ən yaşlı nəsildən biri Ramiz Bağırov haqqında söhbət edirəm. Bu, özü jurnalist idi, uzun müddət teatrın direktoru oldu. Ancaq bu, ilk dəfə Pionerlər evində bu rəqs dərnəyi açdı, rəqs öyrətməyə. Ramiz Bağırov ardın öyrətmiş. Ramiz Bağırov öz istedadı ilə. Çünki o dövrdə, sizə dediyim kimi, Əli Baba Abdullayev kimi, Xumar Zülfüqara kimi, Leyla Vəkilova kimi adamlar, Əmədə Dilbazı kimi adamlar
naxşona dəvət olunurdular. Və gəlirdilər bunda buranın mahnı və rəqs ansamblında, ondan sonra uşaq kollektivlərində rəqslər qururdular. Bizim Azərbaycan rəqsinin ilki bizim yallılardan başlayır. Yallılar haqqında çox danışılıb, çox yazılıb və bunlar haqqında dinləyicilərimiz kifayət qədər məlumatlandırılırlar. Yallılarımız insanların bir yerdə toplanıb, onların şadlıqlarını, onların qəhrəmanlıqlarını, onların sevgilərini, onların həyatda sevinçlərini hamısını əks etdirən bir rəqs növüdür. Bütün xalqlarda da bu kütləvi rəqs növləri vardır. Ancaq Azərbaycan xalqının yallıları daha geniş və daha cəzbedicidir. Bu nədən ibarət? Nəyə görə bilədir? Çünki bütün xalqlarda, deyirəm, kütləvi yallılar var, biri, ikisi və bu yallıların da hamısının eyni hərəkətlərindən hərəkətlərindən. Azərbaycan xalqının 100-dən artıq yallısı vardır ki, bu yallıların 92-sini Kənan Məmmətli ilə mən birlikdə toplamışıq Azərbaycan və Naxçıvan Şərur El Yallıları kitabında. Və çox maraqlı bir işdir ki, bu yallıların hamısının rəqsləri, hərəkətləri müxtəlif-müxtəlifdir. Bu, Azərbaycan xoreoqrafiyasının nə qədər zəngin olduğunu göstərir. Mənim fikrimcə, bizim ilkin rəqs nümunələrimiz məhz bizim yallılardan başlayır. Yallıların yaranma tarixi çox qədimdir. Yəni, bu özünü deməli, Cəmi Qaya və eləcə də Qobustan Qayasüzü rəsimlərində bir daha göstərilmişdir yallıların bu qədimliyi. Və bundan əlavə folklorşünaslar, eləcə də bizim alimlərimiz yallıların yaranma tarixi haqqında öz yazılarında göstərmişlər. Və mən buna misal olaraq deyə bilərəm ki, bizim akademik İsa Həbbəyli öz yazılarında göstərir ki, yallıların mövcudluğu bu yerlərin qədim Oğuz Türk yurdu olduğunu sübut edir. Əgər o yerlərdə yallılar varsa, yallı rəqsləri geniş şəkildə yayılıbsa, deməli, o yerlər qədim Oğuz Türk yurdu olubdur. Baxın, görün, bu fikirlərdə çox böyük bir məna var. O mənada ki, yəni həqiqətən də yallıların tarixi qədimdən qədimdir. Bəs bu günlərsi yallarımızın qorunması, gələcək nəslərə çatdırılması, tanınması, inkişafı sahəsində deyərdim ki, çox böyük işlər görülmüşdür. Yallarımız daha çox Naxçıvanda, yəni Naxçıvan bölgəsindən Şərur rayonunda daha çox yəni ifa olunur. Demək olar ki, Şərur kollektivi tərəfindən ifa olunur. Bizim də yallarımız var. Yəni, bir çox yallılarımız var. Yallılar yəni folklor şəklində ifa olunur, kollektiv şəkildə ifa olunur. Yəni, qızlar, oğlanlar birlikdə, yəni, birlik rəmzi də demək olar ki, yallı. Yəni, rəqslərimizin birliyini, yəni, Azərbaycan insanlarının birliyini demək olar ki, göstərir. Thank you.
Ulu önderimiz həmişə belə bir fikir söylüyordu ki, yallar bizim keçmişimiz, bugünümüz, gələcəyimizdir. Bax, bu sözlərində də çox böyük bir, deyərdim ki, bizim milli dəyərlərimizə, folklorumuza çox böyük bir diqqət, qayğı var. Və bu baxımdan da demək, yallılar haqqında, yalların inkişafı haqqında həqiqətən də Muxtar Respublikamızda çox böyük işlər görülür. Demək olar ki, hər il Muxtar Respublikamızda yüksək səviyyəli milli dəyərlərimizlə bağlı, folklorumuzla bağlı tədbirlər keçirilir, festivallar keçirilir. Və bu da onu göstərir ki, bu milli dəyərlərimizə diqqət, qayğı bir daha özünü sübut eləyir, özünü göstərir. Son illərdə demək olar ki, yallarımızın pasportlaşdırılması deməli həyata keçirildi. Bu deməkdir ki, yallarımız nota alındı. Azərbaycanın rəqs növləri çoxdur. 200-dən, 300-dən artıq rəqs havaları var. Deməli, bizim rəqs tariximiz belədir. Rəqs tariximiz çox qədimə gedib çıxdır. Deyirəm ki, ilk rəqslərimiz yallıdan başlamaz, yallığımız bizim Nuh dövrünə gedib çatır. Bilirsən, Nuh dövründən belə başlayacağım. O yallılardan əmələ gələn rəqslərimiz də o elementlərdən əmələ gələn melodik musiqimiz də, ona hərəkət verən insanlarımız da, deməli, xalqımızın qədimliyi ilə yeni müasirliyini birləşdirə bilmişdir. Görülən işlərin nəticəsidir ki, yallılarımızın qorunması artıq beynəlxalq təşkilat tərəfindən UNESCO-nun təcili qorunma siyasına alındı. Deməli, köçəri yallısı ilə tənzərə yallısı. Və bu bir daha sübut elədi ki, yallılar Azərbaycanın milli dəyəridir, yallılar Azərbaycanın milli sərvətidir, yallılar Azərbaycanın milli musiqisi, mədəniyyətidir. Və sözsüz ki, bütün bunlarla bərabər biz yallı sevərlərin də, yallı ilə bağlı çalışanların da üzərinə böyük iş düşür. Yəni, biz də hər birimiz çalışacaq ki, unudulmuş, yaddan çıxmış yallarımızın öyrənilməsi, yəni səhnəyə onu gətirib çıxarılması, onların ifaçılarla bir yerdə hazırlanması və bütün bunlar üçün də çalışacaq bundan sonra da üzərimizə düşən bu işin öhdəsindən layiqincə gələk.